Əslində bax bu edilən söhbətlər də bu düşüncələr də o yaddaşın tozunu almaqdır. Onu təkrar oyatmaqdır, özünə qaytarmaqdır. Könül dünyamızın məramı budur. Yeri gəlmişəm, mən bilirəm siz həmişə səmimisiniz, həmişə səmimi cavablar verirsiniz. Ümumiyyətlə, könül dünyanızla baxmayaraq ki, bu qədər iş gücün içində fəaliyyətiniz doğrudan çox genişdir, şaxəlidir, məsuliyyətidir. Amma bir o dünya ilə baş başa qalmaq imkanınız nə dərəcədə olur? Bax, elə ha, bu dəqiqələrdə mən bu dünya ilə baş başa gəlmişəm. O könül dünyamızdan ünsiyyətdəyəm. O qədər böyük həzz aldım, o qədər şərəf hisslərini keçirdim ki, yenə demək istəyirəm ki, əhval-ruhiyyəm çox yaxşıdır. Köynə fikirlərə qədər, ovqatım da əladır. Və isə biləm ki, könül dünyamız bunun üçün çox böyük təməl verdi və bir daha fürsətdən istifadə edib, mən bu imkandan istifadə etmək istəyirəm. Bütün bu verilişin ərsəyə gəlməsində hər bir insana, sizlərə öz minnətlarımı bildirmək istəyirəm. Sağ olunuz, var olunuz. Sizin telekanallara öz minnətlarımı bildirmək istəyirəm ki, bu şərait yaradıblar. Bizim musiqiçilərə minnətlarımı bildirmək istəyirəm ki, gözəl biz üçün bu əhval-ruhiyyə dünyasını yaratdılar. Əgər siz könül dünyasını yaratdınız, siz biz üçün bir musiqi dünyanı bizə bəxş etdiniz. Var olunuz, yaşayız və inanır mısınız sizə ki, bu dünya yaxşılar üzərində qurulubdur. Yenə demək ki, bu dünyanın qurulması da yaxşı niyyətlə qurulubdur. Heç kim öz övladını dünyaya gətirərkən pis niyyətlə gətirmir. Həmişə insan bu dünyaya yeni insan gətirərkən, yeni evlad gətirərkən istəyir ki, o gözəl bir insan olsun. İstəyir ki, o cəmiyyətinə xeyirli olsun, yaxşı vətəndaş olsun, yaxşı alim olsun, yaxşı valideyn olsun, yaxşı evlad olsun. Biz pis niyyətlə övladlarımızı bu dünyaya gətirmirik və bizi də gətirən, bu dünyaya gətirən qüvvə pis niyyətlə gətirməyib. Və mən istərdim ki, hər bir insan bunu anlayarkən, bunu bilərkən, öz mahiyyətini dərk edərkən bu dünyanı yaşasın. Və mən inanıram ki, onda onun həyatı xoşbaxt olacaq. Deyir, bəzən həyatda büdürüb yıxılan kəsini bizim xaşarımız Nərman Həsənzadə salamlayırıq buradan, baxırsa əgər bizə. Deyir, bəzən deyir, bir xoş söz qolundan tutub yerindən qaldırır. Bugün yaxşı fikirlərinizin əlindən tutaq və yaşayaq, hə? Yaşayaq. Sizin söylədiyiniz. Ərələ verib yaşayaq. Noruz mənim, çox sağ olun. Bizim doğruda da mən sizə dəfələrlə demişəm, yenə deyirəm, hörmətim, şəxsiyyətinizə rəğbətim, mərbətim. Qarşılıqlıdır. Qədərsizdir. Və çox sağ olun ki, gəldiniz. Çox sağ olun ki, bu günü, bu söhbəti bizimlə paylaşdınız könül dünyamızın tamaşaçılarına. Var olun deyirəm, sizə yaradıcılıq uğurlar arzulayıram, fəaliyyətinizə yorulmazlıq arzulayırıq heyətimiz adından və həmişə sizi burada arzulayırıq. Verilişimizdə görmək dileğiyle. Teşekkür ederim size. Əziz musiqiçilərimiz, əməkdar artist Almaz Xan Orucova, Ələkbər Ələkbərov, Elşən müəllim, digər musiqiçilər. Siz də sağ olun, siz də var olun və nə yaxşı varsınız deyək. Gözəl bir faylada bitirək və bitirmədən də öncə mənə dəyərli tamşaçılarla ünsiyyətimizi yekunlaşdırırım. Əziz tamşaçılarımız bugünlük bu qədər deyirik. Musiqi qonaqlarımız az öncə bir daha təqdim elədim. Həm söhbətimiz hamısı çox tanıdığı, sevdiyi bir insandır, millət vəkili Novruz Aslan. Bəli, samşaçılarımız, çox yaxşı bir həqiqətdir ki, günəş doğulur, həyat boyu batır. Nə vaxt doğulur, nə vaxt batır, bəzən fərqində oluruq, bəzən də olmuruq, xəbərsiz oluruq, yaxud da xəbərində oluruq. Amma bir həqiqət var ki, o hamı üçün doğulur və hamı üçün batır. Mənə elə gəlir ki, elə ziyanlıq da bundan başlamalıdır. Yəni, təbiətlə insanın münasibətində olduğu kimi, yəni bir-birini anlamaq qayğısından başlamalıdır. Hamımız bir-birimizi anlasaq, başa düşsək, elə bilirəm ki, yaşamaq da valla rahat olar. Həmişə rahatlığın içində olasınız bu istəklə də. Sizə sağ olun deyirik, biz də yollamaq inşallah həftənin 7-ci gündə növbəti görüşənə dək deyirik. Oh,
Götür dünyasıdır əzizlərimiz. Biz okuya-okuya, öyrənə-öyrənə, görə-görə o dünyanı yaradırıq. Könül dünyamızı.